Biz de eşi dehşat olduk. Sənət'e kurban verirsen özü. O vermelisin sənət çünkü sənət paydı. Sənət elə belə deyil. Sənətdən müayət olmaq lazımdır. Ürkək o ceyranlar olur. O dəymək olmaz ona. O bülbüldür, oxuyur. O onunla bilsiz həm yazıq deyirəm mən. Yazıq, yazıq olur sənətkara məşə. Dikbaş olmaz. Çox danışmaz ondan sonra. Artıq hərəkət eləməz. Çünki sənət qoymur. O adam istəyir elə ha, amma sənət qoymur. Sənət deyil otur. Olmaz. Gəlin Həsən ağa müəllim, gəlin birlikdə yaxınlaşa bu qoşan ağarıya. Hə, qoşan ağarıya. Mən az öncə bir məşq prosesi zamanı bir balaca soruşdum sizin həmkarlarınızdan. Bunun dərisi nə dərisidir məlum? Bu dəri dəvədir bunlar. Aha, bəli. Amma indi dəvə tapa bilmirlər, mal. Üzr istəyirəm, maldır da. Malın dərisi ilə çalırlar. Malın dərisi nazik olur. Bir də 4-5 dənə o səs verə bilir. Ona görə onu o qədər zil kökləyirlər ki, o kökləndə o qoşanağaranın səsi itir. Qoşanağaranın gərək səsi... Bax, görürsünüz, o məsələn... Bunun səsi ilə bir daha cəngildir. Bu lə. Lə, hə, lə. O zil... Eləmək, kökləmək olmaz bunda. Bunda da eyni səsdir, məlim. Yox, bu zil, bu, siz bu hesab elə çıxmadır. Bu saxlayır. Aha, məsələn, biri məndədir. Biri məndə. Məsələn, bax. Bu şotdur bu. İndi şükür Allah'ım onu itiriblər. Bu yoxdur, bunun yerinə bir dənə yekə qazan qoyublar, belə olur. Bu hara? Gəlsən, adamın oynamağı gəlir. Doğrudan belə. Yoxsa... Sən elə bilirsən ki, meşədə salınır bu. Mən ümumiyyətlə bu arada bunu da mütləq qeyd edeyim ki, həstamşaçılarımız Azərbaycanda ilk dəfə qoşan ağarada notu məhz siz kəşf eləmişsiniz. Mən düz bilirəm. Azərbaycanda yox, dünyada la. Dünyada. Bəli, Afrikada olmuşam mən. Orada gəldilər, hamısı inanmadılar ki, dedilər dəridir, yoxladılar, elədilər, gördülər dəridir. Yəni bunların hər birisi dəvə dərisidir də. Bəli, bəli, bəli. Bütün ümumiyyətlə nəğmələri bunda ifa etmək mümkündür. Bəli, baxır da. Elə musiqi var, məsələn, bunun notu üstündə var, başına üstündə var, ondan sonra. Səgah üstündə, şur üstündə var. Hətta səgah da bunda səsləndirmək olur. Olur da, dəymək olur. Elə bir mahnı salırsan ki... Bir babaca nümunə dəyə bilərik. Mənə çünki səgah çox maraqlı gəldi. Məhz qoşan ağarada səgah. Məsələn, mahnı oxuyanda, mahnı oxuyursan, məsələn, babı, məsələn, sarı işdir. Oxudum, elə ağlığa saldım. Mən ilə baxıram. Elə mən oxumuşam da vaxtında. Aha, bəli. Çünki yük çoxdur, sənə qurban olun. Yükün hamısını götürmək olmur axı. Bunlar hamısı bədən... Siz onu səslə göstərdiniz, bundan göstərmədi səsən alın. Bu əllər, görsünüz, deyəndə burada nə ifa olundu? Elə sözlər deyirsiniz ki, təzə gülü səhər-səhər dərirsən, onun qönçəlikdən bir balaca da çıxır, onun gözəl iyi yollu. O beşdin iyin hər insan dərk eləyə bilməz. Beşdin ikin iyin ancaq yalnız və yalnız vergili insanlar tapır. Siz də onu tapmısınız. Tapmısınız. Sənətlə üzbəyəz qalın gələn. Thank you.
qəlbimizin ateşinden deyir, doğulmasa çırağımız, sönüb gedər günəşimiz, ocağımız. Ürəkdə də əqidənin ziyası da, ışığı da, özəyi də, mayası da, ürəkdə zərrə qədər ışıq yoxdursa, əlində apardığın məşəl de doğrudan da havaydı. Bu sənət məşəlin Aşıq Qurbanxan çox böyük ustalıqla aparıb, oğlu Bilal'a ötürüb, Bilal kişi ötürüb, daha sonra siz çox gözəl... Belki ardıcılığı siz daha yaxşı qurarsınız. Ola bilər, mənim bilmədiyim məqamlar ola bilər. O məni sazla böyübitdi. Sazla gözümü açdı. Bu sözü yazdı, verdi mənə. Sözün demək başlanğıcı aşıq ailəsinin bir üzvüyəm mən. Könlüm telli saza heyran olubdur. Özümdən böyüyün nəsiyyət sözü mənim üçün bir imtihan olubdur. Borclu ellərə eyliyə xidmət, çünki yaxşılara el verir qiymət. Sevənini sevən bu saz, bu sənət bizim ailəmizə mehman olubdur. Mən nə ifa edirəm, onu babama göstərməzdim. Amma görərdi ki, bilirəm. Zurnanı götürdüm, vağzalı sala-sala getdim. Gördüm, gördüm. Hə, onun yerinə məsələn 5 gün çaldım. Bir dəfə... Yəni, həvəsdən yaranan bu istək sonralar peşəkarlığa köçdü. O qədər sizin yaradıcılığınız zəngindir ki, mən burada nəyə diqqət elədim? Bu nələbəkləri mən altında rəqəmlər gördüm. Yəni, məsələn, bu bunu əvəz eləyə bilməz. Yox, yox, yox. Fərq nədə var? Əvəz eləyə, hərəsinin özünün səsi var da. Səsi var. Bəli. Və burada, məlim, bir balaca məxməri parça gördüm. Düzdür, parçanın üzərinə baxında hiss olunur ki, bunun yaşı çoxdur. Yaşı 30 il. Lab eləsi olub ki, lab belə gözəlindən də gözəl danışmayayım. Nəlbəki deyim, məni danışmaram. Mən bunun üstünə məni qoymasın. Mən danışmaram. Gördünüz? Bax, burada. Doğrudan. Burada biraz zil, burada. Gördünüz? Biraz açılır səs. Demək, mən eşidirəm də o səsi. Olub ifa zamanı xanəndənin zəngüləsindən istifadə eləmişsiniz, yəni boğazından. Ümumiyyətlə... Çünki ifanızda bir-iki məqam tutdum, ona görə verirəm bu soru. Bəli, bəli, mənim o ifa elədiklərimdə oxumadığıma görə, mən vaxtında oxumağı bilirəm axı, oxumağı. Mən o tütədiyyatda o ürək danışanda oxumağı salıram oraya.